Hər vaxtınız xeyir olsun. Əziz Azərbaycan türkləri, Türkiyə türkləri, İran türkləri və Asiya ölkələrində yaşayan bütün Türküstənlərdə yaşayan bütün türklar və bu ölkələrdə yaşayan azsaylı qardaş və qohum millətlər, hamınıza salamlar olsun. axır ki bu çox sevindiricidir ki Türkiyə hakimiyyətinin və e, xüsusilə Rəcəb Tayyib Ərdoğanın tərziqi və qəti qətiyyəti ilə Azərbaycan ordusuna bacçılıq etməyi ilə Azərbaycan öz arasında olan və 30 ildir ki azad edilməyini gözləyən dağlıq Qarabağ torpaqlarını azad etməyi qarşısına e, e, nəinki məqsəd qoydu, eyni zamanda bunu həyata keçirməyə baş, e, başladı və bu e, hərəkət e, bizim e, deməli indi Azərbaycan hakimiyyətli eləyən oğru və satqın sülalə tərəfindən deyil e, türk Türkiyənin təzyiqi ilə Azərbaycan torpaqlarının azad edilməsi başladı və burada İlham Əliyev məcburən, ə, deməli buna heç nəniyə bilmədi. İlham Əliyevə qalsa o rus sadqınıdır, bilirsiniz onu ə, və heç vaqo 30 ildə hərəkət edəmiyib, hətta hərbimizi də oğurlamaqla məşğul olub. Sadəcə olaraq həm İlham Əliyev, həm Mehriban Paşayeva və eyni zamanda e administrativ Naftçivan Ermənistan mafiyası onlar da satqındır, Ruslara satqınlıq edərək ancaq bazar alverçiliyi edib özlərinə pul yığıblar. Başda İlham Əliyev olmaqla, hətta hərbimizdən də oğurlayıb uğur yığıblar. Nihayət elə bir gün gəldi, çatdı ki Türkiyənin təziqi ilə bu mümkün oldu və Türkiyə ə, o ordusunun təziqi ilə ə, Azərbaycan ordusu ilə əl-ələ verərək bu ə, ə, əməliyyatlara başladı və İlham Əliyev çaresiz qalaraq buna icazə ə, verməyə məcbur oldu. Əks halda o deməli tərk etməli idi hakimiyyəti və onsuz da bu belə olacaq gecə təzi. Deməli Azərbaycanın torpaqları alınandan sonra bütün Qarabağımız alınandan sonra İlham Əliyevin oğru, satqın ıı, və Azərbaycan xalqının düşməni olan sülalə hakimiyyəti radd olub Azərbaycan səhnəsindən gedəsidir. Və müvəqqəti mən dediyim kimi milli hərbi hakimiyyət qurulacaqdır. Və mən ıı, Azərbaycan Türk Birliyi partiyasının başçısı olaraq, rəhbər olaraq mən bu sözləri sizə deyirəm. və burada bilirsiniz, mən hətta bu çıxışımın adını da belə qoymaq istəyirəm ki, Azərbaycan xalqı və ordusu nəinki öz torpaqlarını həm də Azərbaycan xalqının düşməni olan oğru, satqın, sülalı hakimiyyətini hakimiyyətini də ə, deməli devirməlidir və Azərbaycanı bu sülalı hakimiyyətin işğalından azad etməlidir. İnşallah o gündə tezliklə gələsidir və mən ə, Türkiyə ə, ordusuna da, türkçe hakimiyyətinə də Ə, ə, Azərbaycan Türk Birliyi partiyasının adından deyirəm ki, onlar dayanmasınlar və Azərbaycan sülalə işğalçı və oğrubaşı, satqın Azərbaycan sülalə hakimiyyətini də devirsinlər, müvəqqəti ə, milli hərbi hakimiyyət yaransın və bu hakimiyyət tezliklə bizim Azərbaycan Türk Birliyi partiyasının əlinə keçəcəkdir və Türkiyə ilə yaxınlaşma daha da davam edəcəkdir. Mən burada ə, Türk hakimiyyətinin böyük risklər altına girib Azərbaycanın torpaqlarını məcburə deməli Azərbaycan torpaqlarını işğaldan azad etməsinin Azərbaycan iştirak etməsinə görə risk altına girməsini bir kişilik kişi kimi bəyənirəm Azərbaycan Türkiyənin ə, həm ordusu həm hakimiyyəti əsl kişilik göstərərək Azərbaycan hakimiyyətini məcbur etdi ki, deməli öz torpaqlarını azad etməyə axır ki başlasın. Və bunun ə, müqabilində mən ə, Türkiyə hakimiyyətinə müəyyən advice tədbir məyən e, deməli məsləhətlər də verirəm. Əvvəllər Türk hakimiyyəti e, onu bilin ki ə, Türk hakimiyyətinə sərmayə qoymuş ayrı-ayrı şəxslərə məxsus olan lakin oğurluq Azərbaycan pulları təxminən 20 milyarda yaxındır. Və bu 20 milyardı Türk hakimiyyəti qətiyan Türkiyədən götürülüb başqa istiqamətlərə aparılmasına icazə verməsin e, və bu 20 milyard e, Türkiyəyə qoyulmuş, yatırılmış sərmayə üz üzərinə Türkiyə hakimiyyəti tərəfindən e, deməli arrest, yəni həbs qoyulsun və Türkiyə bu 20 milyard Türkiyə qoymuş vəsaitin heç bir yerə aparılmasına icazə verilməsin. Bu bizim xalqın göstərişidir. Bu Azərbaycan mənim başçılıq elədiyim Azərbaycan Türk Birliyi partiyasının göstəri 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 göstərişidir və Türkiyə bunu əməl edərsə, bu həm Türkiyəyə yaxşıdır, həm Azərbaycan xalqına. Türkiyə bu pullardan istifadə edərək öz iqtisadiyatını qursun və gələn gəlirlərdən oğru sülalə hakimiyyətinə deyil ayrı-ayrı şəxs oğru şəxslərə deyil Azərbaycan xalqına, Azərbaycanın yeni qurulmuş ha, e, hakimiyyətinə e, kömək etsin və bu pullar bütün xalqa çatmalıdır, Azərbaycan xalqına, Azərbaycan xalqının inkişafına çatmalıdır. Və biz e, mən şəxsən e, Azərbaycan Türk Birliyi partiyasının rəhbəri kimi e, ər hakimiyyətə biz gəlsək eyni zamanda ee e, Türkiyə qoyulan bu yatırımın miqdarını 2 dəfə artırasıyıq. Yəni 40 milyarda çatdırasıyıq. Və çünki Türkiyə qoyulmuş bu sərmayə Azərbaycan e, xalqına, nəinki hakimiyyət, nəinki eyni zamanda xalqına, böyük xalqına və ordusuna böyük köməklər, əsl kömək edərək e, və bizim o uçurulmuş və oğurlanmış iqtisadiyyatımızın bərpa edilməsinə qədər bu deməli pullar Azərbaycana deməli böyük Türkiyə tərəfindən böyük kömək edilməsinə gətirib çıxardacaq. Eyni zamanda Türkiyənin iqtisadiyyatının güclənməsinə gətirib çıxardıcıdır. Türkiyə və Azərbaycan bir ölkə kimi çox yaxın federal bir ölkə kimi, e, deməli, eyni zamanda nəinki hərbi cəhətdən, eyni zamanda e, e iqtisadi economic cəhətdən də birləşəcək və e, bu Azərbaycan xalqına çox böyük e, deməli inkişaf, economic inkişaf gətirəcədir və e, Türkiyə bunu nəzərə almalıdır ki, qətiyan çəkinməsin və Türkiyə qoymuş 20 milyard yatırımın üstünə deməli həbs qoysun və onu ayrı-ayrı oğru -ayrı şəxslərə və ya oğru sülalı hakimiyyətə verməsin. Hakimiyyət dəyişiliyindən sonra milli hərbi hakimiyyət yaradılandan sonra bu pullar-dan gələn gəlir Azərbaycanın bütövlükdə xalqının və ordusunun inkişafına sərf edilsin. Və bu barədə mən ə, Türk hakimiyyətindən deməli bunu bildirirəm və Türkləri əmin etmək istəyirəm ki, Türk hakimiyyətinin nəinki Azərbaycan ə, Türkiyə 20 milyard ə, yatırım yatırır, bunu iki dəfədə çox haldadır. Çünki bu Azərbaycanə və onun xalqına, ordusuna çox xeyirdi. Bizim başımız müharibə ilə qarışıqdı, eyni zamanda uçurulmuş, oğurlanmış iqtisadiyyatımızın bərbəsi ilə bu pullar Türkiyə yatırılsa və oradan gələn gəlirlərin hesabına biz uçurulmuş, oğurlanmış, torpağı işğal edilmiş Azərbaycanı dirçəldə bilərik və bu belə də olacaqdır və Türkiyə qəti əmin olsun ki ona Türkiyə qolmuş yatırımlar 2 dəfə artdırılacaqdı. Bu sözləri mən ə, mütləq əsasən Türkiyə çatdırmaq istəyirdim və ə, burada o xalqımız onu bilsin ki, Türk gəlin başqa əlacı yoxuydu bu oğru və rus saxtqını olan oğrubaşı sülalə sülaləni məcbur eləməkdən başqa onun çarayısı yoxdur. Onunla müvəqqəti halə keçməsi nə başqa çarayısı yoxdur. Sözsüz ki, torpaqlarımız alınandan sonra bəlkə də hələ alınma proseslərində sülalı hakimiyyəti milli hərb hakimiyyətlə əvəz ediləcək. Əgər Rusiya sülalı hakimiyyətini rus ma mafiya hakimiyyəti bildiyiniz kimi Putin özü də Sovetlər dağılandan sonra Rusiya mafiya hakimiyyətinə çevrilmişdi. Necə ki Azərbaycanda idi kimi, bunlar bir yerdə oğurlayır, bir yerdə deməli oğurluq pulları bölüşürlər, hətta Azərbaycana aid olan pulları da. Və bu belə bir şəkildə sülalı hakimiyyəti bir oğru başı kimi Azərbaycana ruslar tərəfindən qoyulmuş və rəhbərlik ədil edilir. Bu hələ hələ ki bu günə qədər də İlham Əliyevin müharibə elan etməsi onun öz əlində deyil. Türkiyənin Azərbaycanda olan ordusunun Azərbaycan ordusu ilə birləşməsi nəticəsində məcbur qalaraq verdiyi əmirdi. Və sözsüz ki, əgər sözsüz ki, bu baş verəcəkdi. Mən əminəm ona İlham Əliyev rusların əmri ilə ə, deməli müharibəni dayandırmaq istəsə o bu zaman dərhal İlham Əliyev ə, sülalı hakimiyyəti devriləcəkdir. İlham Əliyev xalqımızın və, və onun sülalı hakimiyyəti xalqımızın düşmənidir. Xalqımızın ən ə, deməli ən ağır daxili düşmənidir, ən qorxulu daxili düşməndir bu hakimiyyət həddindən artıq dərəcədə Azərbaycan xalqını oğurlayaraq dilənçi vəziyyətinə salmış, bütün xalqı e, blokada vəziyyətində saxlayır e, və öz oğurluqlarını davam etdirirlər. Özləri isə israfçı milyoner həyatı yaşayır, bizim gözümüzün qabında bu torpağı işğal odurulmuş e, xalq hakimiyyətinin işi deyil. Xalq hakimiyyəti axıra qədər Deməli bütün pulları ordumuza və xalqımıza xərcləməli idi. Bu isə baş vermirdi. Özü-özüs birisi oğurluq davam edir. Yaxtalar, saraylar xarici də alınmaqda davam edirdi və ə, sözsüz ki ə, biz bu sulalı hakimiyyətini ə, torpaqlarımız işğaldan azad edilən kimi və yaxud da bu sulalı hakimiyyəti danış Rusların əmri ilə müharibəni dayandırır öz oğurluğunu davam etdirmək fikrində olsa, dərhal bu slalı hakimiyyət ordumuz və tök ordular tərəfindən devriləcəkdir və milli hərbi hakimiyyət yaradılar, yaradılacaqdır və bu milli hərbi hakimiyyət isə Azərbaycan xalqının vəziyyəti ilə ordumuzun vəziyyəti ilə dərindən ə, deməli ə, hərəkətə keçicisidir və bu vəziyyət yaxşılaşdırılmalıdır. Ə, Eyni zamanda sülalı hakimiyyətinin oğurladığı pullar ə, mən burada təkcə İlham Əliyev və Mehriban Paşayevan demirəm, deməli bütün sülalı hakimiyyəti həbs edilməlidir və ediləcəkdir də. Və eyni zamanda Naxtəvan Ermənistan administrativ mafiyada ə, mütləq həbs edilməlidir. Baştan ayağa qədər bütün pullar onların əlindədir. Təkcə İlham və Mehribanın, yox, eyni zamanda e, Naxçıvan Ermənistan administrativ mafiyasının əlində də xeyli pullar var. E, sizin o e, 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 nədir bu axırıncı vaxtlar ekrana çıxartdığınız Adiləliyev və onun qardaşı Məhərrəm Əliyev e, bu hələ kiçik o e, nədir oğrulardı nə qədər onların əlində pul olduğunu Azərbaycan xalqı hələ təsəvvür belə eləmir. Nə qədər milyard dəl Ramiz Mehdiyevin əlində var, nə qədər milyard də o çıxmış və milyardlar qismən əlindən alınmış keçmiş nazirlərin əlində var. Nə qədər pul Cəmaləddin Heydərovun əlində var və pul milyarddan hamısının əlindən alınaraq onlar hamı həbs ediləcəkdi. Kamaləddin e, Heydərov əgər fövqalıqda vəzifə e, naziri kimi e, fəaliyyət göstərsə, o dərhal həbs edilməliydi. Bu İlham Əliyevin e, xeyrinə, lakin özünüz bilir, yaxşı bilirsiniz ki e, həm e, Ford Alasqarov eyni zamanda Camalet e, bin Heydarov ruslarla e, sıx mafiya əlaqələrindədi və prezidentliyə can atırlar. Lakin nə Türk ordusu, e, nə də Azərbaycan ordusu buna imkan verəsidir. Bunlar hamısı ordumuz tərəfindən həbs edilərək, deməli, e, bütün oğurladığı pullar əllərindən alınmalıdır. Burada böyük problem Rusiyaya yatırılmış ə, milyardlardan gedir. İlham Əliyevin milyardlarından, Mehriban Paşaevanın milyardlarından, eyni zamanda Rusiya milyardlar qoymuş Fədil Əskərov eyni zamanda Cəmaləddin Heydarovun Ramiz Mehdiyevin və başqalarının başqa Rusiyalı taxlaklarının, rus halaldılarının milyardları hələ ki Rusiyadadır. Ormuda geri qaytarmaq bizim, deməli, milli hərb hakimiyyətinin borcudur. Ba adamlar həbs edilməlidir və ediləcəkdir də. Və Azərbaycanın oğurlanmış pulları Azərbaycana qaytarılacaqdı. Bildiyiniz kimi Azərbaycana 158 milyard pul daxil olub, lakin bu puldan cəmi qalan bizə 45 milyarddır. Hələ ki bunun özü də böyük puldur. Bu pulu dövrüyə buraxmaq üçün bu 1.5 milyardın 20 milyard da yenidən Türkiyəyə əlavə olaraq yatırılmalıdır. Çünki Türkiyədən gələn gəlir daha çoxdur bizə. Həm də Türk bir qardaş ölkə kimi bunu ayrı-ayrı -ayr adamların ixtiyarına verməyəcək. Bu pullara həbs qoyaraq onu Azərbaycan xalqının pulu hesab edəcək və Azərbaycan xalqına bu gələn gəlirləri Azərbaycan xalqının Azərbaycan dövlətinin milləhəri və hakimiyyətə E, verəcəkdi. E, burada bax bu çox böyük məsələlər durur. E, sonra e, bildiyiniz kimi Heydər Əliyev fondunda yanğın baş verib. Mənimlə gələk ki, bunlar e, Mehriban Əliyeva tərəfindən baş veril e, tapşırılıb edilir e, və məqsəd odur ki, oğurlanmış pulların dokumentlərini məhv etmək və bu abşaq dilə Heydər Əliyev fonduna nə qədər kim nə qədər milyardlar pul borc verir və hara xərclənib onun haqqında sənədləri yandı, yandırırlar. Çünki vəziyyət darırdı, bilirlər. İlham Əliyev bilir ki, bunu deməli məcbur elayıb Türk ordusu ilə Azərbaycan ordusu birlikdə məcbur elədi ki, deməli icazə versin ki, Azərbaycan öz Qarabağ Azərbaycan ordusu Türk ordusu ilə birgə öz Qarabağ torpaqlarını işğaldan azad etsin. Deməli bu şul saçğın oğru və sülalı hakimiyyəti rusları işdir, hətta ermənləri işdir onlar. Onların bu əlaqəsi mütləq kəsmək lazımdır. Rusiyayla da eyni zamanda Ermənistanla da. Çünki bunlar Azərbaycan xalqının daxili düşməni kimi mütləq Azərbaycan ordusunun və Türk ordusunun əleyhinə mütləq istər görəsizlər və türkçə bunu nəzərə almalıdır. Bunları tam kontroldə saxlamaaldı. Ordunun e, kontrolunda və e, nə Kemaləddinə e, imkan vermək lazımdır. Nə də ki, e, deməli Rus eşidiyən Ramiz Mehdiyevlərə, Fuad Ələsgarovlara və başqalarına bunlar hamısı deməli kontroldə saxlanaraq hərəkət əhr xalqın ələyinə yenə də hərəkət edəcəksə mütləq təcili hamısı həbs edilməlidir. Bax vəziyyət e, e, belə bir vəziyyətdədir. Sözsüz ki Azərbaycan xalqının gələcəyi yaxşıdır. Qardaş Türkiyənin e, birgə e, deməli köməyi ilə e, Azərbaycanda Milli Hərbə Hakimiyyət daha sonra isə Azərbaycan Türk Birliyə Partiyasının başçılığı etdiyi hakimiyyət e, Azərbaycan hökumətini rəhbərlik edəcək Azərbaycan dövlətçiliyinin ə, qorunmasını eyni zamanda ə, gəlirlərlə işləməsini təmin edəcək və xalqımıza və ordumuza xidmət edəcəkdir. Özünüz -öz bildiniz kimi, özünüzün yazdığınız kimi Azərbaycan sülahi hakimiyyəti ə, başda İlham Əliyev, Oğurbaşı İlham Əliyev olmaqla hətta hərbimizi doğrulyublar. Bunlar nə qədər yalançı köhnə silahlar alıb bunların e, deməli 100 milyonlarla hərbi xəstəmiş pulları yedikləri e, bütün xalqımıza məlumdur. Buna yol vermək qətiyan olmaz. Azərbaycanın yeni milli hərbi hakimiyyəti xalqımız və ordumuz üçün işləyəsidir. Mən bunu sizə çatdırıram. Və e, dokumentlərin yandırılmasına da yol vermək olmaz e, və e, bu mütləq nə, nəzarət altına alınmalıdır. E, e, Sülharlı hakimiyyəti tərəfindən eləcə də başqa Azərbaycanda oğruluqla milyard milyarder olmuş adamların hamısı nəzarət altına alınmalıdır. Bu israfçı adamların cəmiat açısından ölərkən bunlar e, milyonları kağız kimi e, işlədib atırlar və Azərbaycana çox böyük ziyan veriblər və həddindən artıq dərəcədə qurdurğanlı deyilir. Edirlər. Bunların hamısı cəzalandırılmalıdır mütləq. Və mənim e, sizə dediyim e, bütün daxili sirlər bundan ibarətdir. Siz bunu başa düşün. Mən Azərbaycan və Türk ordularının müvəffəqiyyətinə inanıram və bilirəm ki, mütləq Azərbaycanda e, e, Azərbaycan Türkiyənin böyük qardaş kimi iştirakçılıqla və ordusunun köməyi ilə işğaldan tamamilə Azərbaycan torpaqlarını e, işğaldan azad edəcək və Naxtivanla Zəngəzuru da almaqla Naxtivanın ən azı bir hissəsini Naxtivanla birləşəcəkdir. Və əgər Rusiya və e, e, Ermənistanın buna etirazı olsa, onlara demək lazımdır ki, nəyə görə Ermənistan 30 ya Azərbaycan torpaqlarını işğal edib, Qarabağ torpaqlarını orada öz ordusunu saxlaya bilər. Biz müvəqqətin biz hələ ki Zəngəzuru deməli saxlaya bilmirik. Əgər bu barədə danışıqlar istəyəsidirlərsə, biz danışıqlara gedərik, lakin o torpaqlar da alınmalıdır. Necə ki Ermənistan 30 il bizim torpağımızı alıb, indiyə kimi danışıq aparır. Biz də həmin torpaqları alarıq. Əslində Ermənistanın torpağı yoxdur. Ermənistan mən dediyim kimi bir ıı, zolaqdan ibarətdir Azərbaycanla Türk arasında və sözsüz ki gələcəkdə danışıqların getməyindən asılı olmayaraq bu onu göstərir ki bu Rusiya tərəfindən yaradılıb Ermənistan da yaşayan erməni xalqı deyil erməni terroristləridir. Burada nəinki erməni terroristləri başqa ıı, milli məşəddəm terroristlər də yerləşdirilib. Eyni zamanda ruslar və bütün bax bu məsələləri mən bu gün sizə deyirəm, eləcə də deyirəm ki, gözünüz aydın olsun xalqımıza. Ə, Azərbaycan öz torpaqlarını, Azərbaycan oğrusuz torpaqlarını işğaldan azad etməyə başlayıb. Türkiyə böyük qardaşımızın başçılığı ilə yaxşı ki ə, Türkiyə var və biz Türkiyə ilə gələcəkdə bir federativ quruluşda birləşmək, mütləq birləşəcək. Bu bizim bütün xalqımıza və eyni zamanda Türkiyədə xeyir olasıdır, qarşılıqlı xeyir olasıdır və bütün Azərbaycan xalqının eləcə də bu Azərbaycan türklərinin içində yaşayan az saylı xalqların hamısı, hansı ki, bu vurışmada Azərbaycan xalqı, Azərbaycan dövlətçiliyi üçün canını qurban verir. Biz onların